Hər kəsə salam. Deməli, biz indi də, deməli, distantik kvestionları işləyək, görək burda nə var, nə yox. Baxaq birinci sualımıza. Nəzərinizə çatdırım ki, deməli, bu da çox sadə mövzudur. Yəni ümumiyyətlə qaydanı bilənə çətin mövzu yoxdur, belə bir söz deyim sizə də. Baxırıq indi birinci sualımıza. Cümlədə hansı zamandadırsa, biz köməkçi fel ilə həmin ə, deməli zamanı qaytarmalıyıq. Plus, hansı köməkçi feili varsa, o köməkçi felindən qaytarmalıyıq. Və təsdiqə cümlə vergüllə ayrıldığına görə, biz təsdiqə ə, deməli nə? Təsdiq ə, deməli bir dəqiqə. Cümlə vergüllə ayrlanda təsdiqə inkar, inkara təsdiq qaytarırıq. Amma cümlə dialoq şəklində olanda isə deməli İnkara inkar testikə təsdiq qaytarırıq. İndi baxaq birinci sualımıza. Burda nə var? Works deyir, işləmək felidir. Deməli baxsaq işləmək felinə. Baxaq ö, bura, aha, work işləmək feili var burada və zaman hansı zamandadır? İndiki qeyri-müəyyən zamandadır. Və indiki qeyri-məyin olduğuna görə izim burada nə işi var? Həzin nə işi var və ya did not have var keçmişdi və häzlikdə bir şey yoxdur. Çünki, çünki cümlədə baxın, hansı formadadırsa biz onu qaytarmalıyıq. Deməli, burada nə olmalıdı? doesn't, şey, elə deyilmi? İkinci sualda yenə studies öyrənir, yəni oxuyur universitetdə. Deməli, hansı zamandadır? İndiki görüməyən və fel olduğuna görə bir do doesn köməkçi vasitəsilə cavab qaytarmalıyıq və inkar forması ilə bərabər. 4-cü sualda will var. Deməli, nə olmalıdı? bion she o da harda da d variantında has nevədir heç vaxt işləmir deməli e, burada inkarlıq var artıq və inkarlıq olduğuna görə biz artıq təsdiq axtarıb tapmalıyıq təsdiq də hardadır has ilə bağlı bir şey has she şey? baxın a variantında 7-də we will not let us yenə wont deyir will notun e, deməli qısaldılmış formasıdır burada Deməli, dontun näyisi var, aren näyisi var və yaxud donun näyisi var? Yenə artıq çıxırıq, qalar nə? C variantı will they. Baxaq 10-cu suala. And has bought, alıb, indicə alıb. Deməli, nə olmalıdı? E, biz dedik ki, vergüllə ayrılanda, deməli, təsdiqə inkar, inkara təsdiq qaytarırıq. İndi biz burada təsdiq cümlə olduğuna görə biz inkarı tapmalıyıq. Biz burada nəyə götürməliyik? Hasn't she Zənbahaq deməli burda 13-ə. Did he have been to Spain? İspaniyada olub indiki bitmiş zamanda və nə olmalıdı? Hasn't he elə deyilmi? Yene has it yeyib, A, nə olmalıdı? Hasn't she? 5-də, 15-də daha doğrusu. You have graduatedsən bitirmisən universitetə, deməli have var və nə olmalıdı? Haven't you? Çünki baxın, did-lə olmaz, had-lə olmaz, do olmaz, had-y olmaz. Çünki bax hansı köməkçi fel varsa, hansı zamanda dirsə, biz sırf ondan istifadə etməliyik də, yəni özümüzdən heç bir əlavə zaman və ya forma gətirə bilmərik. 17-də the wind blow strong all day. külək bütün günün gözəli əsdə. Blow keçmiş gəriməyəndədir və keçmiş olduğuna görə gəlin biz təsdiqləri çıxaq A-də D-yə də və biz burada vozu da çıxarırıq çünki bizə a, çünki a, heç bir a, belə deyək tubulun forması lazım deyil. İndi zamana baxırıq. Doesn't mı, didn't mı? Biz də bilirik ki, blue for a, keçmiş girməyənə aiddir və ona görə də didn't it-i götürməliyik. 19-da His little son never drinks juice. Onun balaca oğlu heç vaxt şirə içmir. Deməli, Nevə Drinks deyir, heç vaxt içmə. İndi biz burada nəyə götürməliyik? İnkar cümləsində inek və var inkarlığı var. Və burada da zaman hansı zamandadır? Drink içmək indiki görüməyən zamandadır. Deməli, inkardsa bizə təsdiq və indiki görüməyən lazımdır. İçmək də fel olduğuna görə does he bax bunu götürməliyik. Çünki izin bir şey yoxdur. Has olmaz, did olmaz, keçmişə aidddir. E, didn't he də ki, yenə həm keçmiş, həm inkar lazım deyil bizə. Çünki təsdiq lazımdır bizə. 21-ə baxaq. You have got some sugar in your tea. Sən deməli bir az qənd çayına atmısan belə deyək. You have got var. Have got varsa deməli biz burada nə götürməliyik? Hədin bir şey yoxdu, keçmişdi, did keçmişdi. Deməli təsdiq cümlədir və bizə təsdiq yox, inkar lazımdır. Did-i də çıxarırıq, çünki bizə yenə deyirəm O zaman ə, hansı köməkçi feldir? Have got, has got. Biz də bilirik ki, have got, has got-unda sualı özü ilə düzəlir, inkarı və sualı özünə düzəldiyinə görə biz orada have not-dan istifadə edirik. Əgər sırf have olsaydı, o zaman do das-dan istifadə edərdik. Amma burada baxın, have got var. Ona görə biz burada ikisi birbirləşmədi və ona görə biz burada have not-u götürməliyik. 23-də save somebody to help them. Onlar istəmə istəmirlər kimsə onlara kömək etsin. Hansı zamandadır? İndiki qeyrməyin. Gəl təvə təsdiq cümlədir. Təsdiqdirsə biz burdakı təsdiqi çıxarırıq. Vönün nə işi var? A-nın nə işi var? Qalırırıq A və E variantı arasında zaman hansı zamandadır? İndiki qeyrməyin və ona görə biz keçmişi deyil indikini də götürməliyik. Baxaq, deməli 25. -i. The boy read the latest advice. Bax, belə cümlələrdə qaydasız fellərdə diqqətli olmaq lazımdır. Çünki aldadıcı ola bilər. Biz bilirik ki, məsələn, letdir, və e, ya belə retrieve-edə oxumaq verildiciyə verməkdir, cut da, putdur. Bax o fellərin sonunda əgər üçüncü şəxsin təkində s sonluğu varsa, demək bu indiki gər məyan zamanda. Yox, əgər üçüncü şəxsin təkində s sonluğu yoxdursa, deməli artıq keçmiş girməyəndən söhbət gedir. Burda isə read deyil, reads demir. Ona görə gəlin indikini çıxaq. Ümumiyyətlə tubinin formalarını çıxarırıq. A və D variantı gedər. Yenə burada C variantı gedər və B variantı tubinin formasıdır. Bizə isə gedidiyim kimi köməkçi fel və ə, deməli keçmiş girməyən zaman forması lazımdır. 27-də the days günlər və sunny in August-da günəşli idi. Baxın, və ilə verib. Deməli, gəlin biz burada didi, are, yenə burada didi çıxaq, don'tu da çıxaq. Hansı köməkçi feldirsə, biz onunla da qaytarmalıyıq. 29-da you have finished you work sən işini bitirmisən hansı zamandadır indiki girməyəndə və cümlələndədə də təsdiqdə bizə isə inkar lazımdır gəlin deni çıxar və have olduğuna görə biz burada didi do-nu çıxarırıq qalırıq e və d variantı arasında yenə deyirəm indiki bitmiş olduğuna görə biz burada hadn't yox haven't you-nu götürməliyik Then he will not carry this heavy bag. A daşıya bilməyəcək deməli will olduğuna görə du-nu, iz-i, iz-i çıxarıq və vozu da çıxarıq, qallar nə? will he b variantı. 32-də couldn't speak deyir. Could not speak. T ə, deməli, modal felimiz var və ona görə biz burda d-ni yenə çıxarıq və həmçinin c variantına çıxaraq və plus bizə burada inkardsa biz təsdiqi götürməliyik və həmçinin eyni zamanda burada isə həmin diki zamandadır, həm də təsdiq cümlə formada verib. Buna görə Ah, testik olmağı düzdür əslində. Amma keçmişə atmalıyıq də couldn't olmalımdı. 34-də fish live in vote. Balıqlar yaşayır. Bax, lives demədiyinə görə, deməli burada cəmlik var. Eləmi? Cəmlik varsa, deməli biz burada həm də yaşamaq var, indiki gəlməyən zaman formasındadır və feildir. Ona görə bax burada arı eynini də çıxarıq, didi çıxarıq çünki keçmişdi və də bunu da çıxarıb tubinin formasından və arında heç bir işi yoxdur. Doğru variantımız nədir? A variantıdır. <coughs> Baxaq 36-ya. My can't come on Monday gələ bilmir. Birinci günü gələ bilmir. Can he? Təsdiqlisə inkar, inkardısə təsdiq. 37-dən This beautiful house was built tikildi. Deməli, biz burada didi, did notu və had notu daza da çıxarıq, çünki Söhbət nədən gedir? Tubinin formasından. 38-də They will if you frost this in January. Və deyir ki, yanvarda çoxlu şaxta, yəni bir neçə az şaxtalı günlər var. Biz burada, V, gəlin ara çıxaq, Arnold da getsən. İndi qalırıq bu V-lərdə. Cümlə təsdiqlidir. Deməli inkar lazımdır bizə. Gəlin arı da çıxaq. İndi V not zero mə yoxsa V not zeymə? Biz baxıb başa, zeriz zeradır. Ona görə biz burada ze yox. Nəyi götürməlik? V not zero. Doğru bu olmalıdır. Baxaq deməli 40-a He has been studying English for two years. O 2-ildir ki, ingilis dilini öyrənir. Yəni öyrənməkdə davam edir. Am burada nə olmalıdı? Təbii ki, zaman hansı zamandadırsa, biz onu da qaytarmalıyıq. Həz olduğuna görə biz burada izyin, dazın və daz və burdakı ismin üstünə xətt çəkərik. Qallarına de variantı hasn't içə. Baxaq 42-yəm. You don't know these people. Sən bu insanları tanımırsan. Deməli, tanımaq ar gedər. Burdakı da ar gedər. İnkar cümləsində deməli burdakı inkar da gedər. Do zimi yoxsa do youm? Nə qaytarmalıyıq? Təbii ki, do you. Know. Çünki you don't dey do'sə yox, do you, elə deyilmi? Çünki sən tanımırsan. The choice a neither in the books or nor under the table. E, oyuncaqlar nə qutunun, e, deməli, qutudadır, nə də on, e, stolun altındadır. İndi biz bura baxırıq, cümlədə nə var? Diqqətlə baxsaq biz burada tubinin formasını görə bilərik. Ona görə gəlin dununu çıxaq. Və cümlədə nə var? İnkarlıq var. İnkar olduğuna görə biz burada inkarı da çıxaq. Qalırıq yenə A və C variantı arasında. Yenə burda nədən gedir söhbət? Oyuncaklardan. Deməli nə olmalıdı? Zeristanı yox, biz R, Z götürməliyik. Sonuncu olaraq 44-ə baxaq. In the middle let 100 employees go away because of falling profits. Deməli, burada nə var, let var, icazə vermə, yenə keçmiş gəlməyənə düşübmü? Bəli. Çünki indiki o sadə lets olardı. Ona görə A-nı, D-ni çıxarıq, E variantına çıxarıq və dazı da çıxarıq. Bizə keçmişlik lazım olduğuna görə biz burada didn't-ni götürməliyik. Yenə deyirəm, üçüncü şəxsin təkində əgər biz bu qaydasız feillərdə bu formada letdi kattdı, puttdı və yaxud retrieveddir. Bax bu feillərin sonunda biz s şəkilçisini görmürüksə, deməli biz bilməliyik ki, zaman artıq keçmiş gəlməyəndə